Azərbaycan, Etnobes, Armeniya, понял? Большой армянский. Брат, ну война не может быть хорошо, понял? Война это очень плохо, так или иначе, для всех. Ну, ну, да, Пашинян! Mən ermənilərlə görüntülü danışmaq istəyirdim və görüntülü danışmaq üçün saytlar axtarırdım. Hal-hazırda saytı tapmışam, bu günlərim ermənilərlə görüntülü danışacağım. Hər kəs salam dostlar, kanalıma xoş gəlmişsiniz. Bugündən yeni bir video ilə sizin qarşınızdayım. Bugünkü videomuz nədir? Bugünkü videomuz odur ki, ermənilərlə görüntülü danışdım. Soruşacağım ki, Azərbaycan qalib gəldi, yoxsa Ermənistan? Və digər suallar verəcəm. Həqiqətən çox maraqlı bir video oldu. Biz yəni Azərbaycanlılar heç kimdən qorxmuruq da. Dostlar, Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizin canını sağ eləsin. Allah bizim əsgərlərimizi qorusun. Allah bizim millətimizi qorusun. Allah bizim dövlətimizi qorusun. Xahiş edirəm dostlar sizdən, bütün azərbaycanlılar bu videoya like eləsin. Bir də ki dostlar, bütün azərbaycanlılar kanalıma abunə olsunlar və bildirişləri açsınlar. Gəlin, gücümüzü göstərək dostlar. Dostlar, mən bu videonu dostumla seçəcəm. Dostum da idmançıdır. Allah canını sağ eləsin. Bir yerdə seçirik videonu. Bundan sonra deyirlər ki, sən haralısan. Dostum da fərqli bir ölkə deyəcək. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Привет, девушка. Привет, мужчина. Как дела? Хорошо, мужчина. Азербайджан. Это просто ничего не просто, да, мы стыдно было. Азербайджанлар için ölürler. Привет. Салам алейкум, брат. Валик, салам, брат. А, это Фарид, не дэ сэн? Блогер, да, азербайджанный. Как дела, брат? Не дэ сэн? Шу, брат, яхшо. Откуда будешь? Из Еревана будет. Из Еревана? Еревана, да. Война там жестко идет. Ну, это было пару лет назад, сейчас спокойно пока что. Кто выиграл? Карабах азербайджанцы забрали сейчас. Салам алейкум, как дела? Здорово, нормально, тебе как? Пойдет. Откуда будешь? Армянин. А ты из Еревана, да? Да. Ну как там атмосфера? Все хорошо у вас, как? Видишь, что у вас там война? Что, закончилась война или нет? Да, закончилась, да. А кто там выиграл, кто проиграл? Никто не знает, как Снудбан начинал стрелять, они и опа, Карабах нету. Əgər siz də dostlar mənim kimi bu qədər pul qazanmaq istəyirsiniz, siz də dostlar yalancı saxlı saat taxmaqdan bezmisiniz, əsl Rolex taxmaq istəyirsiniz, onda dostlar mən gecə ilə bu Rolex almışam. Siz də əgər dostlar belə, yəni ki, imkan qazanmaq istəyirsinizsə, dostlar bilirsiniz ki, mən belə-belə reklamlar eləmirəm. Özüm birinci onun təsdiqini öyrənmək istəyirəm. Ondan sonra reklam buraxıram. Bizim baş sponsorumuz olan defobet.com-da Martin Casino, Simply.net, Leo Casino, Retro Casino şəbəkəsindən olan Defobet-də dostlar. Siz də dostlar burdan böyük məbləğlər qazana bilərsiniz. Bir də ki dostlar, burada pul yağışları var. Gündəlik bir dəfə 10 manat vurmaqla aylıq 300 manat, 400 manat, 700 manat, 1000 manat, 2000 manat. Yəni ki, çox məbləğli dəyərində olan pullar qazana bilərsiniz. Mən elə-belə şeylər reklam eləmirəm. Özüm qazanam ki, sizə reklam eləyirəm və mənim izləyicilərimdən də hədsiz hüdusuz çoxsu həqiqətən çox qazanır mənim reklamlarımdan. Dostlar, əlavə məlumatlar üçün bu aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Siz də dostlar, Defobet-də çoxlu pullar qazanın. Из Армении, из как это, из Азербайджана тоже. Брат, ну война не может быть хорошо, понял? Война это очень плохо, так или иначе, для всех. Девушка. Как тебя зовут? Меня зовут Лина. Марина, это кто палац? Армянка. А, армянка, да? Из какого города? Москва. Москва. Ну, по акценту или что там, он вообще не разговаривал. Ну, кто палацу по-твоему? Ну, Дагестан, возможно. Откуда? Нет. Нет? Да, нет. Да, нет. Азербайджан. Ну как ты относишься, когда вообще-то к азербайджанцам? Как ты относишься к азербайджанцам? Да я-то нейтрально отношусь. Хорошо или плохо? Человек, знаешь. А? Ты типа незаметно показал свои часы?
А? Зарт. Привет, девушка. Армения, девушка, Армения. Да. Да, Армения. Да. Армения. Конечно, Армения. Ла-ла-ла, Армения. Армения. Ты азербайджанский. Карабах, Азербайджан. Большой армянский. Алла, сіз дискотекадасыз. Пошел. Азербайджан. Это здесь Армения, понял? Сіз бізім башсыз, яхшы? Бар в йох вы сап. О, привет, девушка. О, привет. Как дела? Нормально. Аргака? Ага. А, да? Ага. Как тебя зовут? Наташа. Паша, если ты... Сафчик, ты... Ала, бу... Bu, sen pis gündəsən, ne bildin? Var pis gün, sen вообще pis gündəsən. Dostlar, bir də ki, bu videonu hər yanda paylaşın. Sizdən xahişim budur. Və bütün azərbaycanlılar bu videoya like eləsinlər və kanalıma abunə olub bildirişləri açsınlar. Bildiyiniz kimi, mən Rusiyada yaşayıram. Riskə girdim, burada da ermənilər yaşayırlar. Amma biz azərbaycanlılar heç kimdən qorxmuruq. Heç kim. Из Армении, из как это, из Азербайджана тоже. Брат, ну война не может быть хорошо, понял? Война это очень плохо, так или иначе, для всех. Dumanlı dağları başımda durmadan özüme bir heyme kurdum. Keçdi hayalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi hayalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan çınlar əzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Şair sorma nədən vətən yaxşıdır. Adı gəlcə könlüm dastana döndü, dastana döndü.